Polşada Anakonda 23 hərbi təlimləri başlayıb. Bu barədə Polşa Silahlı Qüvvələrinin əməliyyat komandanlığı məlumat yayıb. Bildirilib ki, Rusiya ilə sərhəddə keçirilən hazırlıqlar mayın 26-sına qədər davam edəcək. Manevrlərdə Polşa ordusunun 12 min hərbiçisi iştirak edir. Bundan başqa, NATO ölkələrindən olan yüzlərdən hərbiçi də hazırlıqlara qatılıb. Məlumata görə təlimlərdə Polşa ilə yanaşı ABŞ, Rumıniya, Slovenya, İsveç, Fransa, Litva, Latviya, Estoniya və Türkiyə də iştirak edir.